Azərbaycan Müdafiə Nazirliyi az öncə vacib məlumat yayıb. Doğru xəbər Azərbaycan kanalı Qafqaz Info istinadən xəbər verir ki, Nazirliyin məlumatında deyilir. Azərbaycan ordusunun bölmələri tərəfindən noyabr ayının 18-i saat 09:50 radələrində Ermənistan Silahlı Qüvvələrinin Dəvəli rayonu istiqamətində yerləşən mövqelərinə güya atəş açılması və nəticədə bir hərbi qulluqçunun yaralanması barədə bu ölkənin Müdafiə Nazirliyinin yaydığı məlumat tamamilə yalandır. Qarşı tərəfin təxribat xarakterli məlumatını qəti surətdə təqsim edirik. Ermənistan Müdafiə Nazirliyi ordusunda mövcud olan özbaşınalıqları ört-basır etmək məqsədi ilə real əsası olmayan məlumatlar yaymaqda davam edir deyə Müdafiə Nazirliyinin məlumatında qeyd olunub.